İnfo Xəbər kanalından hər kəsi salamlayırıq. Xəbərlərin davamının gəlməsini istəyirsinizsə, kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə keçək xəbərə. Moskva Ankara ilə İrəvan arasında münasibətlərin normallaşmasına kömək etməyə hazırdır. Bunu Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova keçirdiyi brifingdə deyib. Biz Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasının regionda ümumi vəziyyətin yaxşılaşmasına töhfə verəcəyi, sağlam etimad və mehriban qonşuluq mühitinin formalaşmasına kömək edəcəyi ehtimalından çıxış edirik deyə Zaxarova qeyd edib. Onun sözlərinə görə, Moskva normallaşma problemlərini müzakirə etmək üçün Ankara və İrəvanın nümayiş etdirdiyi iki tərəfli dialoqu alqışlayır və bu məqsədlər üçün tərəflərin xüsusi nümayəndələrinin təyin edilməsi məntiqi və ağlabatandır. Rusiya bu prosesə hər cür kömək etməyə hazırdır, deyə Zaxarova əlavə edib. Xatırladaq ki, Türkiyə Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu Türkiyə və Ermənistanın qarşılıqlı olaraq xüsusi nümayəndələr təyin edəcəklərini açıqlamışdı.